فرقع دقات ما جزع Yoldaş kapitan, M-719 qrupu gənclərin çağışa qədərki hazırlıq fənninə tam hazırdırlar. Siyahı üzrə 19, yerində 19. Mərzu etdi Dadaşova Rəhimə. Salam! Salam! Azad, əyləşin. Azad, əyləşin. Bizim keçən dəfəki dərsimiz Kalaşnikov tipli avtomatların quruluşu patronun xassələri idi. Keçən dərsimizdə nə öyrənmiş isə onu bir təkrarlayaq. Başlayaq sual cavabı. Güllə atıcılığı hansı məsələləri əhatə edir? Kim deyə bilər? Sən? Badova Mədinə. Güllə atıcılığı, hərbi hazırlıq və ateş hazırlıq fənləri ilə sıx əlaqəli surətdə tələbələrin nəzəri, əməli və metodiki hazırlıqlarını nəzərdə tutur. Afərin, əyləş. Bəs odlu silahın yaranma tarixini kim danışa bilər? Sən? Qədiyova Samirə. İlk dəfə odlu silah 14-cü əsrdə Çində ixtira olunmuşdur. Sonralar yaxın şərqə, Avropaya və Afrikaya yayılmışdır. Burada istifadə olunan barmaqda 9-cu əsrdə Çində ixtira etmişdir. Afərin. Silahın növlərini kim deyə bilər? Hansı növləri var silahın? Sən yoldaş tələbə. Süleymanova Aytac. Silahın iki növü var. Odlu silah, soyuq silah. Soyuq silaha bıçaq, kəsici alətlər aiddir. Odlu silaha isə tapanca, raket aiddir. Əyləş. Bəs Kalaşnikov tipli avtomat nə üçün təyin olunur? Ben. Zeynəba Aksəliyə. Kalaşnikov avtomat fərdi silahdır, düşmənin canlı qüvvəsini məhv etmək üçündür. İki tür ateş asılır, texniki ateş və avtomatik ateş. Əyləş. Bəs avtomatın hissələrini kim sadalaya bilər? Sən yoldaş tələbə. Dadaşova Rəhimə. Əyləş. Patronun quruluşunu kim danışa bilər? Sən tələbə. Hüseynova Fərzanə. Patronun, döyüş patronu güldənən gilizdən, barıt atımından və kapsuldan ibarətdir. Əyləş. Gülənin növləri haqqında nə bilirsiniz? Sən. Güllənin iki növ var, adi və xüsusi. Xüsusi özlə iki yerə bölünür. Zirəkdən inandırıcı güllələr və isbroxan güllələr. Aferin, əyləş. Bəs bu güllələr arasındakı fərqi kim izah edə bilər? Sən? Zaman olamay, adi güllələr Belə görünür ki, keçən dəfəki dərsi hamı tam mənimsəyir. Bugünkü dərsimiz fövqəladə hallar və onların təsnifatıdır. Fövqəladə hallar atom elektrik stansiyalarında baş verən qəzalar, dəmir yollarında güclü təsir maddələr olan zavodlarda baş verən hadisələr, insan tələfatı ilə və böyük maddi itkilərlə nəticələnən bütün hadisələrə fövqəladə hallar deyilir. Fövqəladə hallar iki növ var. Birincisi, söt dövründə, digəri isə müharibə dövrünə aiddir. Söt dövrünə aid olan fövqəladə hallar bunlardır. Texnoloji xarakterli, təbii xarakterli, ekoloji xarakterli
və ictimai siyasi mənşəli olan fövqəladə hallar. Texnoloji xarakterli fövqəladə hallar qəflətən baş verən və insanların məhv olması ilə nəticələnən geniş miqyaslı güclü qəzaya deyilir. Güclü fəlakətlərin nəticələrinə aşağıdakılar səbəb ola bilər. Fəlakətlərin xarakterindən, miqyasından, nəqliyyat növlərindən, ətraf mühitin zərərli qazlarla çirklənməsindən, ərazi neft məhsullarının və güclü təsirli zərərli maddələrin axını yayılmasından. Məsələn, günəşli neft yatağında baş vermiş yanğının fövqəladə hallara aiddir. Yəni, bu Xəzər dənizində baş vermişdir, 2016-cı ildə yanğın 2 ayda söndürülmüşdür. Texnoloji xarakterli fövqəladə hallara aşağıda kimi təsdiqləndirmək var. Yəni, buna 5 yeri bölürlər. 5 yeri bölünürsə, birincisi istehsalatda baş verən qəzalardır, sənaye yönetim əsasında baş verən partlayışlar, nəqliyyatda baş verən qəzalar, enerji sistemlərində və texniki şəbəkələrdə baş verən qəzalardır, partlayışlardır, radioaktiv maddələrin ətrafa sızması və yanğınlar. Bunlar ayrı-ayrılıqda hər biri texniki hadisələrdir. Təbii xarakterli hadisələr nədir? Təbii xarakterli hadisələr 6 yerə bölünür. Birincisi geofiziki, geofiziki hadisələr ki, buna zəlzələ, vulkan püskürmələrə aiddir. Azərbaycanda da torpaq vulkanları baş verir. Afşaran rayon ərazisində torpaq vulkanları baş verir, püskürmələr orada olur. İkincisi, geoloji hadisələrdir. Buna sürüşmələr, sellər, torpaq və qar uçqunları və s. aiddir. Yəni, Bakı ərazisində hansı ərazidə torpaq sürüşmələri olur? Zırda. Zırda, sonra Bayıl ərazisində, Şamax ərazisində olur. Qar uçqunları arzı baş verir. Dağlıq rayonlarda qar uçqunları baş verir. Üçüncüsü, təhlükəli meteoroloji hadisələr ki, bunun qasırğa, fırtına, qurulğan, boran quraqlığı aid etmək olar. Dördüncüsü, hidroloji hadisələr, tsunamidir, daşqınlardır. Yəni bunlar, bu Azərbaycanda o qədər rast gələn bir hadisə deyil, çünki tsunami əsasən baş verir okean ölkələrdə, olan ölkələrdə baş verir. Təbii yanğınlar. Təbii yanğınlar da meşə ətraf ərazisinin yanması demək. Yəni bu. Altıncısı, insanların heyvanlarının, bitkilərin kütləvi yoluxucu xəstəlikləri. İnsanlarda yoluxucu xəstəlik kütləvi hadisələr vəba, tau, malyariya xəstəlikləridir. Başqa kim əlavə edə bilər, hansı xəstəliklər var? Donuz qripi, kuş qripi. Donuz qripi, kuş qripi buna kütləvi yayılan xəstəliklərdir. Fövqəladə hal baş verdikdə həyəcan siqnalı verilir. Bütün müəssisələrdə həyəcan siqnalı sirenalar quraşdırılır. İstehsalatda olan bir müəssisələrdə həyəcan siqnalı quraşdırılır. Və bunun vasitəsilə əhaliyə xəbərdarlıq olunur ki, fövqəladə hal baş verir. Eyni zamanda televizorlar vasitəsilə, səsləndiricilər vasitəsilə, radio qəbuldicilər vasitəsilə, telefon və səyyar vasitələrlə fövqəladə halı baş verməsini əhaliyyə çatdıra bilərlər. Yoluxucu xəstəliklər zamanı hər hansı bir rayonda yoluxucu xəstəliklərin yayılması aşkar olunsa, həmin rayonda karantin elan olunur, gediş-gəliş məhdudlaşdırılır, tam nəzarətə götürülür. Xəstəliyi aşkar olunmuş şəxslər digər insanlardan təcrid olunaraq dispanserlərə yerləşdirilir. Ekoloji xarakterli fövqəladə hallar nədir? Bunlar zəhərli maddələrin havaya yayılması, həyat təminatının pozulması, qurğuların dağılması, maddələrin ətrafa yayılması, yanğınlar, həyat təminatının pozulması, qurğuların dağılması, torpağın, hava mühitinin, hidrosferin, biosferin vəziyyətinin dəyişməsi ekoloji xarakterli fövqəladə hallara aiddir. Sosial siyasi xarakterli fövqəladə hallar nədir? Sosial siyasi xarakterli fövqəladə hallardan törənən fəlakətlər millətlər arası münaqişələr, aclıq, işsizlik, alkoqolizm, həyat fəaliyyətinin pozulması, qaçaq malçılıq, narko biznes, lokal və geniş müharibələr, geniş miqyaslı narkomaniya, narkotik maddələrə istifadə edilməsi, zərərli bitkilərin yetişdirilməsi sosial siyasi xarakterli fövqəladə hallara aiddir. Hər dövrdə olan fövqəladə hallar hansılardır? Nüvə silahının işlədilməsi, kimyəvi silahının işlədilməsi, bakterioloji, bioloji silahının istifadəsi və adi qırğın vasitələrinin işlədilməsi. Ev tapşırığı nədir? Ev tapşırığı veriləcək
Fövqəladə hallar. Neçə növ bölünür? Texnogen, təbii xarakterli hadisələr nə deməkdir? Yəni hər bir kəs bu haqda məlumat veriləcək. Tam yaradındır? Bəli. Kimin mənə sualı var? Heç kim. Demək, mövzu tam mənim sənimdir. Sağ ol. Sağ ol.